Azərbaycan Dövlət Neft Şirkətinin Təhlükəsizlik İdarəsinin əməkdaşları 700 mm-lik Böyük Şor Sumqayıt Neft Boru Kəmərinin Sumqayıt şəhəri, Yeni Yaşayış Masivi BTC bağlarından keçən 31,18 kilometrliyində sızma aşkar edib. Əraziyə dərhal şirkətin Neft Kəmərləri İdarəsinin Abşeron İstehsalat Bölümünün qəza bərpa briqadası cəlb edilib. Əraziyə baxış keçirilən zaman boru kəmərinin sızma baş verən hissəsinin vətəndaş Ehtiram Nəsbov tərəfindən zəbt olunduğu müəyyənləşdirilib. Boru kəmərinə cəmi 1-2 metr məsafə tikilən ev qəzanın aradan qaldırması zamanı xüsusi texnikaların işləməsini xeyli çətinləşdirib. Bununla belə həyətyanı sahəyə axan neft sızıntısının toplanması üçün çuxur qazılıb. Xüsusi vakumlu avtomobil vasitəsilə neft bu çuxurdan götürülüb. Daha sonra borunun qəza baş verən hissəsi müəyyənləşdirilərək təmir olunub. Ev sahibi Ehtiram Nəsimov bildirib ki, evi 1994-cü ildə tikib və ərazidən neft kəmərinin keçməsindən xəbərsiz olub. Səhər saat 9 olardı, həyətdə oturmuşdum. Nəvəm gəldi ki, baba, burdan qara şey axır. Durdum elə burada mağazinin qabağında yedim. Burdan gəldim həyətə ki, neft partlayıbdır, neft durbası, neft axır. Götdüm neftçilərinin, nəzarətçilərinin nömrəsi vardı məndə. Zəng elədim ki, bəs belə-belə də həyətdə neft durbası partlayıbdır, həyəti götürür neft. Dübəndidən Sumqayıta gələn 700-lük boru kəməridir, yer altıdır. Sumqayıt terminalından həm şimal ixraz neft kəmərlərinə gedir, şimala, həm də Sanqasal istiqamətinə. Ən vacib neft kəmərlərindən bizim ixraz xəttidir. Gəlir Sumqayıt neft terminalında, orada bizim neft tutumları var, oraya yığılır, oradan nəql olunur. Bu xətt, deməli, Dübəndidən bura qədər çox yerdə, əlavə xüsusilə bu Ceyranbatan hissəsi, saray hissəsi deyil. Tamamilə bu evlər yaşayış sahəsi ilə əhatə olunub. Demək olar ki, bir 30-40 evdə hələ həyətlərin içindən gedir. Qəzanın baş vermə səbəbi hələ ki araşdırılır, amma ilkin belə də ehtimallara əsasən uzun müddət istismarda olan boru xəttidir və bu ərazidə vətəndaşlar tərəfindən boru xəttinin mühafizə zolağı zəbt olunduğuna görə neft şirkətinin əməkdaşları tərəfindən mütəmadi nəzarət tədbirləri həyata keçirilə bilmir. Çünki bu ərazidə 30-a yaxın fakt var ki, boru xətti tamamilə vətəndaşlar tərəfindən zəbt olunub, onların həyətyanı sahəsini əhatə eləyir və bizim Təhlükəsizlik İdarəsinin əməkdaşları onların həyətyanı sahələrinə keçib boru xəttinin vəziyyəti ilə yerində tanış ola bilmirlər. Bu baş verən qəzada da bilavasitə vətəndaşların özləri tərəfindən məlumat verilib. Yəni bizim əməkdaşların elə bir burada imkanı yoxdur ki, onlar yerində gəlib hadisə ilə tanış ola bilsinlər, özləri nəzarət eləyə bilsinlər. Vətəndaşlar bu qaydalara əməl etmir, neft boru kəmərlərinin mühafizə zonalarını zəbt edirlər, orada qeyri-qanuni tikintilər aparırlar. Bizim Təhlükəsizlik İdarəsinin əməkdaşları mühafizəçilər tərəfindən onlara dəfələrlə xəbərdarlıq edilməsinə baxmayaraq, onlar yenə bu qanunsuz əməllərini müxtəlif yollarla reallaşdırırlar. Boru kəmərlərinin mühafizə zonasının müəyyən edilməsinə dair Nazirlər Kabinetinin 2004-cü il 2 noyabr tarixli qərarı mövcuddur. Bu qərara əsasən boru kəmərlərinin hər tərəfindən 50 metr mühafizə zonası müəyyən olunur. Kənd təsərrüfatı təyinat torbaqlarda isə mühafizə zonası 25 metr götürülür. Mühafizə zonasında tikinti işlərinin aparılması qadağandır.